Vətəndaş Cavid Zərbəliyev icbari tibbi sığorta üzrə Dövlət Agentliyi qarşısında təkədamlıq aksiya keçirib. Onun sözlərinə görə xalası Nərgiz Mirzəyevə şəkər xəstəsidir və aldığı aylıq müavinət 5 aydır ki dayandırılıb. Vətəndaş müavinətin dayandırılma səbəbini xalasının müalicə aldığı poliklinikanın sənədləri düzgün tərtib etməməsində görür. Təfərrüatlar video reportajda. Mənim adım Zərbəliyev Cavidir, Ramizoğlu, 2-ci qrup əlilər. Mənim xalam Mirzəyeva Nərgiz Məmməd qızı şəkər xəstəliyindən əlili alırdı. Karandaş tələbli. Nəsə bunu demək olar ki, 5 aydır bunu peysiyasını kəsiblər. Çox sayılı poliklinikanın elə bil ki, səhvləri ucubatında səhv vurmaqla alaqadar. Müraciət eləmişəm icbari tibbi sığortaya ki, FTK əlillərin bərpa mərkəzində səhv vurulur sənədlər. Onlar da qeyd edirlər ki, bizim sənədlərimiz, yəni poliklinikamızın heç bir günahı yoxdur. İmtina verən əlillərin bərpa mərkəzidir. Əlillərin bərpa mərkəzini aparmışam. Nə ilə bağlıdır? Əlili ilə bağlıdır. Sizə ara müraciət edirəm. Mən hələ ki, indi prezidentimizə müraciət edirəm. İndi o çəkişlə ona bağlıdır? Çəkiş hələ əlili ilə bağlıdır. Rəsmi olaraq müraciət edirəmmişəm. İndi bura yaxınlaşmaq istəyirsiniz içəri? İndi qoy bir də müraciətimi deyim. Görürsünüz, yazmışam. Ərzərində müraciət eləmişəm. İcra Bakı İcra Hakimiyyətinə də müraciət eləyib zəng eləmişəm. Məlumat vermişəm ki, 5 dəqiqəlik aksiya keçiriləcək tək başına. Yəni müraciət eləyəcəm qurumlara. Ki, qurumlara müraciət eləyəcəm ki, yəni qalabın əliyyə sənətləri. Sən kimi hazır etsin? Müraciət eləyəm, xəbər eləmişəm. Bakı İcra Hakimiyyətinə də müraciət eləyəcəm. Bizə ki, nəzərə alacaq, sizə alaqa saxlayacaq. Amma məlumat verilməyəcək. Kimə müraciət eləyəm? Bakılmır işə. Sən müraciət eləmişəm, bir qoy gəlir. Qadın da orada ölür, indi çəkiş yapacaq. Qadın da lazımdır, sənə salar qoruyacaq. Müraciət eləmişəm, indi mən bir də həçə məlumat verir. Siz müraciət eləmişsiniz, sizi qəbul eləyiblər? Bəli, qəbul eləyiblər, bax, burada ərzə də yazıblar, qol da çəkiblər, oxuya da bilərəm. Yazmışam ki, zəhmət olunsa Zahar Əliyeva, Azərbaycan Respublikasının Cinayət Məcəlləsini 222 öz başına alıb və 309-cu vəsifə səlahiyyətlərini aşılmadan xahiş olunur. Mənim xalamın sənədləri düz burası, FTK. Mən dünən xalamda FTK aparmışam, orada xalamın polislər də hətta gördü, yıxılırdı da, özü püskündə, sağ olsunlar tutdular, bizi kömək elədilər elə də, xalamı apardı, taksiyaya mindirdi, şəhər o indi karandaş vurur da, ac qala bilmir. Orada da FTK-də məni tanıdırlar görə, demək olar ki, Azərbaycan 70%-i məni tanıyır bu əliliyi ilə məsələsinə görə. Orada FİTEK-də də mənə zəhər elədilər ki, sizdə dedilər ki, birincisi valikozla, əsas diagnozu valikozla vurublar, o da ikinci, üçüncü dərəcə döyür. Sizin şəkərlə vurulmalıydı. Şəkər xəstəliyisi, əsas xəstəlik şəkər ilə vurulmalıydı. Bir də onu bildim, bir də nə gəl yaxınlaşmıraq. Sizi içəriyə izbari sığorta bürosuna girməkdir dərdiniz. Ümumiyyətlə, yox, girmişəm. Mən bir dəvə istəyirəm onu ki, orada əlili siyasətlə baxan Lalə xanım var. Qeyd edir ki, bizim poliklinikalar Meştağı rayonunda yerləşər. 7 saylı poliklinikaya heç bir günahı yoxdur. Mən də dedim rəsmi olaraq bu sözü mənə cavab ərzədən müraciət eləsin. Mən də gedim Salih Babayla söhbətim eləyim. Cavabı gözləyirəm, siz göndərsiniz. Gözlə verilib cavab. Hiç cavab baxılmayın. İndi mən sadəcə olaraq, bu söhbət budur ki, məsəl üçün yaşlı adamdır, qoca adamdır. Aydın, mənə bir dənə gəlir, siz o içəri etməz. Sözümü deyib çox, iki dəqiqə sözümü deyib çox. İndi mənim prosesim burada siyasi məsələ budur ki, bu yüzsüz ki, çox qadınlarımız, yaşlı qadınlarımız, yaşlılar hamısı zibiliydi eşən əlində. Çörək yığırlar, çörək yiyirlər. Niyə yiyirlər? Bu, həmin bu siyasəti düzgün aparmamalıdır görə, əlili siyasətini. Onu məcbur, mənim başım çıxır bu qanunlar, hüquqları bilirəm deyənə. Hətta Avropa Şurası məni tanıdığına görə bu əlili məktublar müraciət eləmişəm. Hətta dövlət John Biden-a da, prezident John Biden-a da müraciətim olub, rəsmi cavablar gəlib orada, e-mail-də. Bu, yəni ki, indi başım çıxır, bunu həll eləməyə çalışıram. İndi bu başı çıxmayan adamlar gedirlər qocalıqla, çıxırlar 130 manatla. Başa düşürüz, bunu elə eləyirlər ki, əlilliyi azaldırsa. İndi sizi içəridə qəbul eləyəcəklər. Qəbul eləyir, görə nə deyəcəklər. Borsa indi heç, mən heç inanmıram, nəsə də olsun. Borsa sadəcə olaraq indi kanalı 13-lə
hamıya çatdırmaq istəyirəm ki, indi rəsmi olaraq icra hakimiyyətinə müraciət eləyəcəm ki, aksiya ilə bağlı icazə verilsin. 20 nəfərlə orada birinin gözü görmür, birinin nə bilim nədir. Aksiya keçirdəcəyik burada icazə rəsmi alaraq. Bakı İcra Hakimiyyətinə icazə alaq və Avropa Şurasına da məktub ünvanlayacağım ki, təhlükəsizliyi, yəni qeydə alınsın. Vətəndaşlarım. Mən sizlə, mən danışdım, gələ burası sizə. Bir dəqiqə, bu haqda indi kanal olsa məlumat verəcəm. Nə oldu, nə tər oldu, necə oldu, məlumat veriləcək. Məsələ ilə bağlı mövqə almaq üçün İcbari Tibbi Suğorta üzrə Dövlət Agentliyinə dəfələrlə zəng etsək də cavabsız qaldı. İcbari Tibbi Suğorta üzrə Dövlət Agentliyinə zəng etsək də cavabsız qaldı.